qəlbi açmaq mümkün olsaydı, heç bizə lazım deyil, amma məsələn, bax, möminlərin cəmiyyətində qəlbi açıb, yarıb, ruhdan danışıram, yarıb üzə çıxarmaq olsaydı, baxardın, görərdin, nələr gizlənib içərdə. Nə üfunət qoxusu verir zahiri, nurani dindarların bəzilərinin daxili. Nələr gizlədiblər bunlar xoş əxlaqın arxasında, ibadətin arxasında, zikrin arxasında. Hansına da desən inkar edirdi, yox, məndə həsəd yoxdur, harda məndə həsəd hardandır? Məndə təkəbbür yoxdur, yox, mən Allaha ibadət edirəm, mən təkəbbürlüyəm, mən təvazökar adamam. Kimi görürəm, üzünə görürəm, deyəm, qardaş, necəsən, Allah razı olsun, bir dəqiqədən bir deyirəm, Allah razı olsun. Çox təvazökar insanam. Amma çoxunun içində bu gizlənir və böyük ictimai siyasi fəsadlara səbəb olub bu xislətlər. Daxili xislətlər ictimai proseslərə təsir qoyur. Möminlər arasında olan ixtilafların qaynağına bax, həsəddir çoxsu. Həsəd. Nə qədər formulirovka eləyir, öz üçün nəzəriyyə çıxarır, fikir vermə onun sözlərinə. Biri birini qınayır, deyə bilmir, axı, mənim ona paxıllığım tutur. Deyir, görün bunun əməllərində nə nöqsan tapa bilirəm, dinlə əsaslandırım, 2 dənə də hədis qoşum yanına onu xarab eləmək üçün. Bəlkə də haqlı danışır, eyiblər də onda var, amma nə danışdırır onu? Özü də özünü inandırıb ki, mən din davası eləyirəm, mən iman davası eləyirəm. İçində olan həsədi teorizə eləyir, nəzəriyyə halına salır, nə ilə, hədislə, ayə ilə deyir, filan kəs filan hərəkət elədi, dinə ziddir. Gətirir, din rəngi verir ki, sözünə inansınlar da. Amma baxsa görər, nə iyrənc xislət onun arxasından çıxır ki, onun adı həsəddir. Bu həsəd idi ki, imamların vilayətinə qarşı çıxarmağa vadar elədi insanları. Bu həsəd idi, təkəbbür idi. Bu xislətlər idi. Və dindarlarda da bilirsiniz, bu təkəbbür gizli qalır həmişə. Bilmir. Söz də deyirsən, qəbul elə. Hünərin var, buna bir nəsihət elə. Ağzı açırsan, deyir, mən neçə ildir namaz qılıram, mən ibadət eləyəndə sən harada edin. Mən bilirsən, nələr görmüşəm. Mən filan. Amma sonra deyir, günahkara do elə. Mən çox günahkaram. Çox günahkaram, amma gələndə bir söz deyəsən, öldür özü qəbul eləmir. Qəbul eləmir. Bütün ixtilafları, ictimai problemləri araşdır, kökündə fikir fərqləri dayanmır. Əsasən nəfs dayanır, gizli nəfs, özündən də gizli olan nəfs. Və insan bunlarla imtihan olunur. Xüsusilə vilayət mövzusunda. Odur ki, Əli əleyhissalama deyib Peyğəmbər salavatullah buyurur ki, ya Əli, möminin burnuna qılıncla vursun, sənə qarşı qəzəblənməz. İnsan bədənində adam ən çox əsəbləşdirən hissi odur. İnsanın burnunun üstünə vuranda əsəbləşir. Peyğəmbər demir, qulağının dibinə birini vursun. Ora qədər incə söz deyir. Deyir ki, yəni içəridə iman varsa, öldür səndən dönməyəcək, yoxdursa bəhanə axtaracaq sənlə vuruşmağa. İman əlamətidir, əliyə bağlılıq.